Bugün qrammatikanın sehirli dünyasına dalırıq. Təsəvvür edin, elə sözlər var ki, anında cilddən cildə girir. Əsas qəhrəmanımız yorulanda dərhal onun yerinə keçən sadiq dublyorlar kimi. Bəs bu maraqlı sözlər kimlərdir? Biz bu dublyorları əvəzlik adlandırırıq. Adından göründüyü kimi, onlar cümlədəki digər əsas sözləri ustalıqla əvəz edirlər. Baxın, Yakut sözünü asanlıqla o ilə əvəzlədiyi, məna dəyişdimi? Əsla. Sadəcə eyni fikri daha rahat ifadə etdiyi. Təbii ki, bu sehirli sözlərin də səviyyələri var. Quruluşca 3 yerə bölünür. Sadə, düzəltmə və mürəkkəb. O və bu kimi sadə sözlərdən tutmuş, kimsə, kimi düzəltmə, hər kəs kimi mürəkkəb birləşmələrə qədər. Birinci fəslimiz şəxs əvəzlikləri, yəni əsas qəhrəmanlarımız. Gəlin onlarla daha yaxından tanış olaq. Onlar cümlədən məni, səni, yəni danışanı, dinləyəni və barəsində danışılan sirli şəxsi birbaşa təmsil edirlər. Amma diqqət, üçüncü şəxs olan o, asanlıqla heyvanların və hətta cansız əşyaların da yerinə keçə bilir. İkinci fəslimiz isə işarə əvəzlikləridir. Cümləmizin bu bələdçiləri hər zaman bizi düzgün istiqamətə yönləndirir. O, bu, elə, həmin sifəti mükəmməl əvəzləyərək məhz hansı əşyadan danışdığımızı bizə dəqiq işarə edirlər. Üçüncü fəsil sual əvəzlikləri. Mətnin ən maraqlı və daima hər şeylə maraqlanan kəşfiyyatçıları. Onlar kim, nə, hara kimi suallar verərək cümlədəki məchulluğu tapmağa fəal kömək edirlər. Möhtəşəmdir, eləmi? Dördüncü fəslimiz təyini əvəzliklərdir. Bunlar böyük rəsmi görən, hər şeyi yerli yerinə qoyan, müdrik ümumiləşdiricilərimizdir. Məsələn, hər və bütün. Onlar əşyaları ümumiləşdirir, lakin öz formalarını qətiyyən dəyişmir və hallanmırlar. Və beşinci fəsil qeyri-müəyyən əvəzliklər, kölgədə qalan sirri yadelilər. Görəsən onlar cümlədə nə iş görür? Dəqiq kimdən bəhs edildiyi bilinməyəndə ismin yerinə dərhal kimsə, biri, hamı kimi sirli sözlər keçir. İndi bir anlıq düşünün. Bu dublyorlar olmasaydı, hər cümlədə eyni adları təkrarlamaq bizi necə bezdirərdi?